Bismillah və la havlə və quvvətə illa billah. Esselamu aleyküm babəllah la ilahe illallah. Dəyərli dostlarım, inşallah bu günlər Binə qəsəbəsində sizlərə Məscid küçəsində çox gözəl bir yerdə, 4-cü məhəllədə gözəl bir həyət evimizin 3 otaqlı, qiyməti 65 minə olan evin çəkilişinə gəlmişik. Evimizin qızıl gülü və nar ağacları var. Hətta yolka ağacı var. Burada xurma ağacı var, müəyyən bax su bakı var dəyərli dostlar, kombisi var, hər bir şəraiti var. Evimizin podval girişidir. Ev yerdən 7 daşın üstündə hündürdür. Ev qoşa daşdır, sağlam tikili evdir. Təcili satılır, qiymət 65 min. Qazı var, işığı var, dövlətin şirin suyu var və sairə kimi hər bir şey hazır. Evimizin giriş hissəsi, internet Wi-Fi, koridor sistemlidir. Dostlar, dəyərli izləyicilər, evimizin sağ hissəsində belə bir mətbəx. Yəni bunlar səhv etmirəmsə deyəsən içində qalır, bilmirəm. Yəni Allahın izni ilə danışmaq lazımdır. Burada evimizin belə bir qəşəng zalı var. Çox mükəmməldir. Kombi radiatorlar qalır, amma sağ tərəfdə sanitar qovşağımız var. Aksesuarlar hamısı qaydasındadır, yerindədir. Baş hissədə belə bir otağımız var, yataq otağı və digər bir yataq otağı. Ev ümumiyyətdə 2 yataq otağı, bir qonaq otağı, mətbəx, sanitar qovşağı. Dəyərli izləyicilərimiz, qiymət 65 min Məscid küçəsində real alıcılara qiymətdə endirim olunacaq. Ətraflı məlumat üçün buyurun zəng edin. Aşıq xanımın əlaqə nömrəsi 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. Əlavə uzun və geniş ətraflı videolarımızı izləmək üçün YouTube kanalında Sultan Ofis yazaraq videolarımızı və short videolarımızı izləyə bilərsiniz. Təşəkkür edirəm.